Salam, vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar. Rakurs proqramının növbəti buraxılışında xoş gördük. Əhalinin sosial müdafiəsinin təmin edilməsi istiqamətində atılan addımlar, verilən qərarlar hər biri ardıcıl xarakter daşıyır və Prezident İlham Əliyevin aprelin 15-də imzaladığı sərəncam və fərmanlar da müxtəlif kateqoriyadan olan vətəndaşların sosial müavinətlərinin, eyni zamanda Prezident təqaüdlərinin artırılmasını nəzərdə tutur. Eyni zamanda bu fərman və sərəncamlarla yeni Prezident təqaüdləri də təsdiq ediləcək. Bu və digər suallarla studiyamızın qonaqlarına müraciət edəcəyik. Qonaqlarımız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Pensiya Siyasəti və Fərdi Uçota Nəzarət Şöbəsinin müdir müavini Babək Hüseynov. Babək müəllim, xoş gəlmisiniz, salamlayıram sizi. Müharibə, Əmək və Silahlı Qüvvələr Veteranları Təşkilatının sədr müavini Polkovnik Cəlil Xəlilov. Cəlil müəllim, sizi salamlayıram, xoş gəlmisiniz. Təşəkkür edirəm ki, dəvətimizi qəbul edib gəlmisiniz. Və Babək müəllim, ilk olaraq başlayaq aprelin 15-də imzalanan fərman və sərəncamların mahiyyətinə baxaq və qruplaşdırsaq 3 belə deyək kateqoriya alınır. Ümumiyyətlə sosial müavinətlərin artırılması, prezident təqaüdlərinin artırılması və eyni zamanda yeni təqaüdlərin təsdiq edilməsindən söhbət gedir. Əvvəlcə sosial müavinətlərdən başlayaq. Konkret olaraq hansı növ kateqoriyadan olan insanlara şamil ediləcək və məbləğlər nə qədərdir? Çox sağ olun. Düz qeyd etdiniz. 2019-cu il 15 aprel tarixli imzalanmış fərman və sərəncamların mahiyyəti xüsusi qayğıya ehtiyacı olan əhali qruplarının sosial müdafiəsinin gücləndirilməsi, eyni zamanda sosial müdafiə tədbirlərinin əhatə dairəsinin genişləndirilməsini özündə ehtiva edir. Sosial müavinətlərlə bağlı həmin sərəncam fərmanlarla 9 növ sosial müavinətin məbləği artırılmışdır ki, bunlar da əlilliyə görə əlilliyi olan şəxslərə verilən sosial müavinətlər, yaşa görə verilən sosial müavinətlər, sağlam imkanları məhdud uşaqlara verilən müavinətlər, ailə başçısını itirməyə görə müddətli həqiqi hərbi xidmətdə olan şəxslərin uşaqlarına verilən müavinətlər, 5-dən çox uşağı olan analara verilən müavinətlər, yaşa görə sosial müavinətlər, hansı ki bunlar hamısı aylıq əsaslarla təyin edilib ödənilir və 2 növ bizim bir dəfəlik müavinətimiz vardır ki, bunlar da uşağın anadan olmasına görə verilən bir dəfəlik müavinət və şəxsin vəfat etməsi ilə əlaqədar dəfn üçün verilən bir dəfəlik müavinətdir. Qeyd etdiyim 9 növ müavinətin hər birinin məbləği aprel ayının 1-dən etibarən ümumilikdə 80% ortalama artım müşahidə olunmuşdur və ayrı-ayrı hallarda 100%-dən də artıq artımlar müşahidə olunur. Paralel olaraq müharibə və 1990-cı il 20 yanvar hadisələri ilə əlaqədar əlilliyi olan şəxslərə Azərbaycan Respublikası Prezidentinin təqaüdünün məbləği 1-ci, 2-ci, 3-cü dərəcəli əlilliyə görə artırılmış. Böyük Vətən müharibəsi iştirakçılarına Azərbaycan Respublikası Prezidentinin təqaüdü 121 manatdan 150 manat artırılmışdır və 1-ci dərəcəli əlilliyi olan şəxslər, hansılar ki, əmək pensiyası almaq hüququ yox idi, onlara da 73 manat məbləğində Prezident təqaüdü verilirdi ki, onun da məbləği həddi artırılaraq 100 manata çatdırıldı və ona qeyd edim ki, həmin bu 1-ci dərəcəli əlilliyi olan şəxslərə verilən təqaüdün əhatə dairəsi də genişləndirildi. Əgər əvvəllər ancaq sosial müavinət almaq hüququ olan vətəndaşlarımız bunu ala bilirdilərsə, artıq sosial müavinət və yaxud əmək pensiyası almaq hüququndan asılı olmayaraq bütün 1-ci dərəcəli əlilliyi olan vətəndaşlarımıza, şəxslərimizə 100 manat məbləğində prezident təqaüdü ödəniləcəkdir aprel ayından etibarən. Burada bir tək istisna, əgər daha yüksək məbləğdə Azərbaycan Respublikası Prezidentinin təqaüdünü alan varsa, onlar sözsüz ki, seçim etməlidirlər yüksək məbləğdə verilən təqaüdün xeyrinə. Bu artımlar 570 mindən çox şəxsi əhatə edir və hər biri aprel ayının 1-dən etibarən hesablanacaqdır. Əlavə olaraq 2 növdə təqaüd təsdiq edilmişdir. Cənab Prezident adından, Cənab Prezident özü təsdiq etmişdir bu təqaüdləri. Bunun birincisi ünvanlanıb 1-ci dərəcəli əlilliyi olan şəxslərə və 18 yaşındakı sağlam imkanları məhdud uşaqlara qulluq edən şəxslərə 50 manat məbləğində təqaüd. Aprelin 1-nədək belə bir təqaüd yox idi. 1-ci dərəcəli əlilliyi olan şəxslərə qulluq üçün 11 manat pensiya əlavəsi verilirdi. Həmin o əlavənin əvəzinə artıq qulluq edən şəxslərə, yəni onların öz seçimləri əsasında aylıq əsaslarla 50 manat məbləğində prezident təqaüdü ödəniləcək. Yeni fərmanla təsdiq edilmiş müharibə veteranlarına Azərbaycan Respublikası Prezidentinin təqaüdü isə özündə ehtiva edir. Yəni aprel ayının 1-nədək əmək pensiyası almaq hüququ olmayan müharibə veteranlarımıza sosial müavinət verilirdi 55 manat məbləğində və pensiyanın strukturundan asılı olaraq əgər kiminsə pensiyasının strukturunda sığorta hissəsi var idisə onlara 11 manat məbləğində pensiya əlavəsi verilirdi. Və bəzi müharibə veteranlarımıza
veteranlarımız var idi ki, onlar xüsusi şərtlərlə pensiya aldıqlarına görə, strukturu fərqli olduğuna görə ümumiyyətlə müharibə veteranı adına görə hər hansısa bir təminatdan istifadə edə bilmirlər. Qeyd etdiyim 55 manat məbləğində sosial müavinət və 11 manat məbləğində pensiya əlavəsi ləğv edilərək cənab prezident adından bütün müharibə veteranlarımıza aylıq 80 manat məbləğində təqaüd təsis edilibdir. Artıq müharibə veteranının işləyib-işləməməsindən, əmək pensiyası və yaxud sosial müavinət alıb-almamasından asılı olmayaraq, aprel ayının 1-dən etibarən 80 manat məbləğində prezident təqaüdü təyin edilərək ödəniləcəkdir. Bəli, yəni fərman və sərəncamların tərkibinə nəzər yetirsək, aydın olur ki, həssas qruplardan söhbət gedir və Cəlil müəllim, siz elə həmin həssas qrupu burada təmsil edirsiniz. Buyurun, müavinətlərin artımı sosial problemlərin həllinə necə təsir edir veteranların? Təbii ki, Azərbaycan Respublikasının növbəti qəbul etdiyi qərarlar bu sosial yönümlü məsələlərin davamıdır. Son dövrlərdə prezident 20-dən çox fərman sərəncam imzalayıb. Həmi müharibə veteranlarına əhatə eləyir, həmi 50 dərəcələri olan insanları əhatə eləyir. Böyük vətən müharibəsidir, Qarabağ veteranlarıdır, Əfqanistan müharibəsində, Çernobil qəzasında iştirak eləyən insanları əhatə eləyir. Bu da Azərbaycanda günü-gündən sosial vəziyyətin yaxşılaşmasına, prezidentin diqqət qayğısının bariz nümunəsi kimi insanlar bunu qəbul eləyir və çox da razılıq edirlər və biz Respublika Müharibə Məhsilalı Qüvvələr Veteranlar Təşkilatı olaraq Azərbaycan Respublikasının prezidentinə şəxsən təşəkkür məktubu Riyasət Heyəti adından biz göndərdik, təşəkkürümüzü bildirdik. Çünki yüzlərlə insanlar bu məvacibi alaraq özlərinin sosial vəziyyətini yaxşılaşdıracaq. Bu da dövlətin qayğısını, diqqətini hər bir Azərbaycan vətəndaşı hiss eləyir və orduda bunun xidmət edən insanlara da öz təsirini göstərir. Çünki onların mənəvi-psixoloji durumuna bu addımlar hər biri ruh yüksəkliyi verir. Onlar bilir ki, dövlət tərəfindən, Azərbaycan ictimaiyyəti tərəfindən onlar diqqət qayğı ilə əhatə olunurlar və buna görə də biz bir daha öz təşəkkürümüzü, minnətdarlığımızı bildiririk və dünya ölkələrində, mən tez-tez xarici ölkələrdə oluram, qonşu dövlətlərdə oluram, belə məvacibləri çox dövlətlərdə yoxdur. Azərbaycan Respublikasının biz keçən il Müharibə Məhsilalı Qüvvələr Veteranlar Təşkilatının 30 illiyini qeyd etdik və Dünya Veteranlar Təşkilatı qonağımız oldu. Və o cümlədən Sosial Müdafiə Naziri ilə o görüşdü və Sosial Müdafiə Naziri geniş məlumat verdi ki, bu sahədə Azərbaycan Respublikasında hansı işlər görülür, dövlət tərəfindən hansı qayğı ilə, diqqətlə veteranlarımız əhatə olunub. O təəccüb elədi və gedəndən sonra Azərbaycan Respublikasının prezidentinə təşəkkür məktubu göndərdi. Ki, doğrudan da bu Azərbaycanda bu qədər diqqət qayğı, heç bir ölkədə veteranlara bu qədər diqqət qayğı yoxdur. Mən elə başa düşürəm ki, hələ bu gələcəkdə də davamlı olacaq həmişə və biz veteranlar da qarşımızda duran əsas vəzifələrdən biri gənclərin hər vətənpərvərlik tərbiyəsidir. Ondan sonra ordumuza dayaq olmaq məsələsidir. Bu sahədə də böyük işlər görülür və elə başa düşürəm ki, Azərbaycan Respublikasının prezidentinin sərəncam fərmanlarından bir daha veteranlarımız ruhlanırlar və onlar qarşısında duran məsələlərin həllində, ordumuza dayaq qayğı məsələlərində, ordunun mənəvi-psixoloji durumunun güclənməsində, gənclərin hər vətənpərvərlik ruhusunun tərbiyəsində də onlar aktiv iştirak eləyəcəklər, öz sözlərini deyəcəklər. Baxmayaraq ki, onlar indi müxtəlif kateqoriyalar insandır. Böyük Vətən Müharibəsi iştirakçılarının ən cavanının 95 yaşı var, amma bizim başqa kateqoriyalı veteranlarımız var, cavan veteranlarımız var, silahlı qüvvələr veteranlarımız var, əmək veteranlarımız var, Qarabağ veteranlarımız var, sonra bizim Əfqanistan veteranlarına və yaxud da Sovet vaxtı məhəlli müharibələrdə iştirak eləmiş veteranlarımız var. Onlar da Azərbaycanın ictimai siyasi həyatında aktiv iştirak edirlər və həvəslənirlər ki, doğrudan da dövlət bu qədər bunlara diqqət qayğı göstərirlər. Onun nümunəsi olaraq öz borçlarını vətən xalq qarşısında həmişə yerinə yetirməyə, həmişə hazır olmaqlarını bildirirlər. Aprel döyüşlərində biz onları hiss elədik ki, yüzlərlə bizim veteranlarımız Azərbaycan Respublikasının prezidentinə müraciət elədilər. Ali Baş Komandana müraciət elədilər. Onlar cəbhədə olmaq istəyirlər. Əskərlərimizlə bir yerdə olmaq istəyirlər. Vuruşmaq istəyirlər. Azərbaycan torpaqlarının azad olmasında iştirak eləmək istəyirlər.
Doğrudan da elə həmin dövrlərdə onların çoxları məcburiyyətlə düşdü. Müdafiə Nazirliyinin veteranlara o qədər də ehtiyacı yoxdur. Çünki insan resursları, texniki imkanları bugünləri Azərbaycan ordusunun genişdir, möhkəmdir. Onlara ehtiyac duyulmur, amma onlar həvəslə gənclər arasında, ordu gənclər arasında, əskər zabitlər arasında olmaq istəyirlər. Özlərinin müharibə o təcrübəsini onlarla bölüşmək istəyirlər və dəstək vermək istəyirlər orduya ki, onlar o qarşımızda duran əsas məsələnin həllində necə deyim, barışmaz düşmənə müqavimət göstərsinlər və igidlik göstərsinlər, şücaət göstərsinlər, Azərbaycan torpaqlarını erməni işğalından azad etsinlər. Bəli, Cəlim əmələ sizin sözünüzə qüvvət, yəni dövlət vətəndaşın yanındadırsa, vətəndaş özünü daha arxayın hiss edir, daha güvənli hiss edir, daha güclü hiss edir. Və Babək müəllim, bu fərman və sərəncamlar, ümumiyyətlə son bir il ərzində biz nəzər salsaq, islahatların yeni mərhələsinin başlanmasının startı artıq seçkilərdən dərhal sonra verilmişdi, 2018-ci il 11 aprel seçkilərindən sonra. Bir il ərzində həyata keçirilən sosial islahatları necə xarakterizə etmək olar? Onlar və mən xüsusilə ünvanlıq prinsipinin qorunub saxlanması məsələsinə diqqət yetirməyinizi xahiş edirəm. Cənab Prezident, xalqın dəstəyi ilə növbəti dəfə prezident seçiləndən sonra ilk imzaladığı fərman Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə həlak olmuş, ölmüş və itkin düşdüyünə görə ölmüş elan edilmiş hərbi qulluqçuların ailə üzvlərinin sosial müdafiəsinin gücləndirilməsi məqsədilə imzalanmış fərman idi ki, həmin fərmana əsasən şəhid hərbi qulluqçularımızın ailə üzvlərinə 11 min manat məbləğində bir dəfəlik ödəmənin verilməsi nəzərdə tutulurdu. Keçən ilin oktyabr ayından etibarən Nazirlik tərəfindən, Əmək və Sosial Müdafiə Nazirliyi tərəfindən həmin şəhid hərbi qulluqçularımızın vərəsələrinə qeydiyyata alınmağı və təqdim olmuş sənədlər əsasında pulların ödənməsinə başlamışdır. Hal-hazırda proses davam edir. İlk fərmandan sonra cari ilin yanvar ayında Cənab Prezident şəhid ailələri ilə Prezident sarayında görüşdü və o görüşdən sonra fərmanın əhatə dairəsinin genişləndirilməsi məqsədi ilə növbəti fərman imzalandı. 2700-dən çox əlavə oldu şəhid hərbi qulluqçular və eyni zamanda daxili işlər orqanlarının həlak olmuş hərbi daxili işlər orqanlarının həlak olmuş üzvlərinin ailə üzvlərinə əlavə edildi 2700 nəfər və ümumilikdə fərmanın əhatə dairəsi 13 minə yaxın şəxsi, həlak olmuş şəxsin vərəsələrini əhatə edir. Ən son məlumata əsasən artıq 6400-ə yaxın şəhidimiz üzrə 9300-ə yaxın vərəsənin ödəmələri tam təmin edilmişdir və proses davamlı olaraq gedir. Ötən il Cənab Prezidentin müvafiq sərəncamı ilə ayrılmış əlavə vəsait hesabına nəzərdə tutulduğundan 3 dəfədən artıq şəhid ailəsi və Qarabağ müharibəsi əllərinin ailə üzvlərinə mənzillərlə təmin edildi. Cari ildə 800-dən çox daha çox belə bir mənzil və fərdi evlərin verilməsi nəzərdə tutulur. Eyni zamanda nəqliyyat təminatı ilə bağlı tibbi göstəriş olanduğu halda bildiyiniz kimi müharibə ilə bağlı əlilliyi olan şəxslərimizə nəqliyyat vasitələri verilir. Bu ildə Cənab Prezident tərəfindən 5 milyon manat əlavə vəsait ayrıldı ki, o təminatda daha yüksək nəticələr əldə olunacaqdır. Cari ilin əvvəlində şəhid ailələrinə Azərbaycan Respublikası Prezidentinin təqaüdünün məbləği, eyni zamanda Əfqanıstanda beynəlmələr borcunu yerinə yetirərkən həlak olmuş şəxslərin ailələrinə verilən Prezident təqaüdünün hər ikisinin məbləği artırılaraq 300 manata çatdırıldı. Yəni, bu islahatlar düzgün qeyd etdiniz. Keçən ildən bunların anonsu verilmişdi və məntiqi sonluq kimi 600 min insanı əhatə edən və inqilabi bir fərman və sərəncamlarda kifayət qədər böyük məbləğdə artırma nəzərə alınmış az öncə söhbət etdiyimiz sosial müavinətlərin və təqaüdlərin əvvələrinin artırılması ilə bağlıdır ki, 2 dəfəyə yaxın artım nəzərdə tutulubdur burada. Bununla yanaşı digər sosial-iqtisadi məsələlərdə digər islahatlar da paralel aparılır. Burada geniş əhali kateqoriyasını əhatə edənlərdən irəli gələrək əmək pensiyaları ilə bağlı dəyişiklik edə bilərəm ki, cari il yanvarın 1-dən əmək pensiyaları haqqında Azərbaycan Respublikası qanununa edilmiş 2 islahat tərkibli dəyişiklik var idi ki, bunların birincisi əmək pensiyalarının avtomatlaşdırılmış qayda təyinatıdır ki, hazırda pensiya yaşına çatmış vətəndaşlarımıza hər hansısa bir idarə təşkilatında sənəd əldə edib müraciət etməyinə ehtiyac yoxdur. Sistem tərəfindən şəxsin yaşı tam olduqda onun məlumatları əsasında pensiya təyin edilir elə həmin gün və şəxsin, vətəndaşın əlaqə vasitələrinə bu olmadığı halda ünvanına bu arada bildiriş məlumat göndərilir. Yəni, vətəndaş məmnunluğu da mütləq şəkildə nəzərə alınır. Mütləq şəkildə nəzərə alınır. Nəzərə alınır. Bəlkə çox yaxşı haldır ki, mən Sosial Müdafiə Nazirliyinə təşəkkür edirəm. Bizim veteranlarımız, məsələn, heç bir kağız, heç bir sənəd istəmədən, yəni artıq onlarda
sənədləşmiş hər bir veteranın haqqında məlumatlar var. Avtomatik olar o vəsaiti alacaqlar. Bu da insanlara rahatlıq gətirən bir qaydadır və buna görə də çoxlu veteranlarımız maraqlanır. Biz onları məlumatlandırırıq ki, belə olacaq, ona görə rahatlıq hiss edirlər. Bəzən də belə söhbətlərdə var idi əhali arasında çaşqınlıq yaratmağa cəhdlər göstərirlər ki, göya dövlətə təzyiq göstərilir ki, bu qərarları verilir. Amma bu proqram xarakterlidir, uzun müddətdir bu məsələlər aparılır. Prezident elə seçildiyi gündən və yaxud da ki, əvvəlki illərdə də həmişə sosial yönümlü addımlar atılıb. Bunun yəni, siyasətin mərkəzində Azərbaycan vətəndaşı durur, cəmiyyətdə yaşayan insanların rifahı və prezident özü də insanlarla tez-tez görüşür, müharibə veteranlarla görüşür, cəbhə zonalarında olur, əskərlərimizlə görüşür, onların sosial məsələləri ilə maraqlanır, veteranlarla görüşür, şəhid ailələri ilə görüşdü, onların məsələlərini bəzilərini ilə dərhal həll eləyir, bəzilərini isə proqram xarakter işlər isə o müxtəlif o orqanlar ki, onlara məlumat verirlər, o məlumatların əsasında da dövlət orqanları qərar qəbul edirlər. Bu qərarlar da Azərbaycan ictimaiyyəti tərəfindən çox yüksək qəbul olunur. Bəli, biz söhbətimizi davam etdirəcəyik. İcazənizlə Rakus proqramından dərhal sonra efirə gedəcək xəbərlərin 13 buraxılışında ölkədə və dünyada baş verən ən son xəbərlərin anonsunu izləyək, sonra yenidən studiyamıza qayıdacaq. Xarici İşlər Nazirliyi Twitterdə işğal edilmiş ərazilərdə qeyri-qanuni fəaliyyətlərə dair məlumatı əks etdirən hesab yaratdı. Problemli kreditlərlə bağlı məhkəmə işlərinin geri çağırılması barədə fərman dərc olunan kimi bütün işlər dayandırılıb. Ali Məhkəmədə mətbuat konfransı keçirildi. Artıq bir neçə gündür Ermənistanın İravan-Gümrü dəmir yol xəttini bağlı saxlayan Armavir vilayətinin sakinləri hökumətə son xəbərdarlıqlarını etdilər. Notre-Dame kilsəsində baş verən yanğınla bağlı təhqiqat başladı. Faktla bağlı artıq 30 nəfər dindirildi. Daha ətraflı xəbərlərin saat 13 buraxılışında. Bəli, biz anonslarımızı izlədik, yenidən söhbətimizi davam etdiririk. Babək müəllim, buyurun. Aprelin 15-də imzalanan fərman və sərəncamlardan irəli gələn artımları vətəndaş nə vaxtdan öz büdcəsində hiss edəcək və bunların ödənilməsi necə həyata keçiriləcək? Aha. Yenə də qeyd etdiyimiz kimi burada iki istiqamət var. Bəli. Bir yeni təsis edilmiş, digər isə artımlarla bağlı olan. Artımlarla bağlı olan hissədə, yəni sosial müavinətlər və hazırda ödənilən təqaüdlərin artımı ilə bağlı vətəndaşlarımızın heç bir yerə müraciət etməyinə ehtiyacı yoxdur. Nazirliyin mərkəzləşdirilmiş elektron informasiya sistemində bu sosial müavinətlərin hər birinin benefisiarları haqqında elektron məlumatlar bizdə toplanılıb. Onlar artıq cari ay ərzində ilə yenilənmiş məbləğləri öz kartlarına keçməyini görəcəklər və yeni məbləğlərdən istifadə edə biləcəklər. Yeni təsis edilmiş təqaüdlərlə bağlı isə müvafiq fərmanlarda həmin təqaüdlərin qaydalarının qısa müddətdə hazırlanıb təqdim edilməsi Əmək və Sosial Müdafiəsi Nazirliyinə tapşırılmışdır. Artıq qısa müddət keçməyinə baxmayaraq Nazirlik tərəfindən həmin qaydalar hazırlanıb, ən yaxın günlərdə müvafiq qərar qəbul edilməsi üçün mərkəzi icra hakimiyyət orqanlarına təqdim ediləcəkdir. Hesab edirəm ki, aprel ayının sonuna qədər yeni təqaüdlərlə bağlı qaydalar öz təsdiqini tapacaq və bu halda vətəndaşlar yerli rayon, yəni burada da söhbət bir də onda deyim, birinci dərəcəli əlilliyi və olan şəxslərə və sağlam imkanları məhdud uşaqlara qulluq edən şəxslərə verilən prezident təqaüdündən, eyni zamanda müharibə veteranlarına təsis edilmiş yeni prezident təqaüdü, bir qısım müharibə veteranlarımız vardı ki, onlar bunu almırdılar, yəni pensiyaları nasıl olaraq, həmin o şəxslər müraciət etməlidirlər. Müraciət etmək üçün də ən optimallaşdırılmış sənəd, qısaldılmış sənədlərdən istifadə edəcək şəxsin şəxsiyyət vəsiqəsi və müharibə veteran vəsiqəsi kifayət edəcəkdir ki, aylıq təqaüd ona təyin edilsin. Ümumiyyətlə, yəni, üzr istəyirəm, regionlarda da yəni, yəqin ki, müvafiq qurumlar var bu məsələ ilə məşğul olan. Yəni, paytaxta gəlməyə artıq ehtiyac qalmayacaq. Heç bir ehtiyacı yoxdur. Hər bir şəxs yaşayış yeri üzrə yerli rayon, bəli, şəhər, Dövlət Sosial Müdafiə Fondunun yerli rayon şəhər şöbəsində müraciət etməklə bu təqaüdlərə təmin ediləcək və növbəti rübə ərzində ümumiyyətlə yeni təqaüdlərində əvvəlkilərdə olduğu kimi tam elektron müraciətinin həyata keçirilməsi üzrə artıq bu işlər başlanılıbdır. Tez bir müddətdə həyat başa çatdırılandan sonra elektron müraciət qeydə alınacaqdır. Əlavə də deyim ki, ümumiyyətlə vətəndaşlarımız, biz, sağ olun, sizdə şərait yaradırsınız, kifayət qədər maarifləndiririk, amma hər hansısa bir sualları çıxarsa, yeni təqaüd və müavinətlə
xətlərlə bağlı Nazirliyin 142 nömrəli qaynar xəttinə zəng edib cavablarını, yəni Nazirliyin fəaliyyət istiqaməti üzrə istənilən sualı ünvanlayıb cavab ala bilərlər. Nazirliyin daim yenilənən sosial.gov.az elektron informasiya portalı var. Orada bu məlumatları ala bilərlər və bir çox sosial şəbəkələrdə Nazirliyin rəsmi səhifələri var. Ora suallarını ünvanlayaraq ən qısa onların məmnunluğunu tamamlayacaq, təmin etmək üçün ən qısa müddətdə onların sualları ətrafı mütəxəssislər tərəfindən cavablandırılır. Cəlil müəllim, biz az əvvəl vurğuladıq, bəli, bu kateqoriyadan olan hərbiçilər, əmək veteranlarının, eyni zamanda şəhid ailələrinin, belə deyək, mənzillərlə təmin olunması, avtomobillərlə təmin olunması, həyat şəraitinin, sosial problemlərin həllinə necə təsir göstərir? Çox böyük təsir göstərir. Siz, mən deyim ki, bu son dövrlərdə Azərbaycan ordusunda zabitlər üçün, əskərlər üçün yaradılan şəraitdən tutmuş veteranlarımızı da 600 nəfərdən çox, 6000-dən çox insan zabit evlə təmin olunub. 8000-ə yaxın da nəzərdə tutulur, 800 evdə bu yaxınlarda verilməsi nəzərdə tutulur zabitlərə. Onlara yeni kazarmaların şəraitinin yaradılması barədə siz televiziyadan məlumatlar görürsünüz ki, cəbhə zonasında onlara hansı şərait yaradılıblar və yaxud da yeni hərbi hissələrin açılışlarında iştirak edirlər. Bizim əskərlər necə təminat məsələləri çox yüksək səviyyədə bunlar həllini tapıb. Daşı müasir ölkələrdə çoxlarında belə şəraitlər yoxdur. Amma deyim ki, Böyük Vətən müharibəsi iştirakçıları bizim Azərbaycanda çox az qalıblar. Düzdür, indi 700 min müharibədə iştirak eləsələr də onlardan haradasa 400-dən biraz çox adam sağdır bu günləri. Amma bunların hamısı evlə təmin olunublar, maşınla təmin olunublar. Sosial məsələlərində problem yoxdur. Təbii ki, indi ehtiyatda olan zabitlər kateqoriyası var. Bunlar növbəliklə bunlar təmin olunurlar. Bir də Qarabağ iştirakçılarıdır. 50 dərəcəli olanlar onlar birinci növbədə təmin olunurlar. O birilər də ki, növbəlik əsasında onlara şərait yaradılır. Bəzilərinə torpaq sahələri verilir, bəzilərinə evlə təmin olunur. Və yenə deyim, bunlar hamısı dövlətin diqqəti ilə, qayğısı ilə əhatə olunmuş kateqoriyalardır. Bu qayğıda mən üzr istəyirəm, bir əlavəm olacaq. Cənab Prezidentin şəxsən həmin şəxslərlə görüşməsi, biz bilirik, may ayının 9-da mütəmadi, artıq bir ənənəyə çevrilibdir. Bəli, bəli. Bəli, bu necə qarşılanır? Bu yüksək səviyyədə. Siz bilirsiniz ki, hər il elə bayram ərəfəsində Prezident xüsusi sərəncamla Böyük Vətən müharibəsi iştirakçılarını, arxa cəbhədə döyüşənləri, onların saqqalmış duları xanımlarını xüsusi necə deyim, təminatla, məvaciblə təmin edir. Özü də MDB dövlətlərində ən yüksək məvaciblə. Keçən il hərəsinə, hər bir iştirakçıya, Böyük Vətən müharibəsi iştirakçısına 1000 manat məbləğində, xanımlara 500 manat məbləğində, arxa cəbhəyə 500 manat məbləğində yardımlar göstərilmişdir. Bu ildə və təkcə o yardımlarla göstərmək yox. Prezident onlarla görüşür, onların suallarını, problemlərini də elə yerindəcə həll eləyir. Elə böyük və bizim təşkilatın özünə prezident çox gözəl şərait yaradıb. Həmin elə görüşlərin birində biz müraciət etdik ki, bizim şəraitimiz biraz narahatçılıq doğurur. Yəni, qonaqları qəbul eləyə bilmirik, xarici qonaqlarımız gəlir, tədbirlər keçirə bilmirik. İndi çox ən müasir standartlara cavab verən bizə bir ofis verib. Biz orada silsilə tədbirlər keçiririk. Gənclərin hərbi vətənpərvərliyi ruhuna tərbiyəsindən sonra Azərbaycanın indi biz Böyük Vətən müharibəsində Azərbaycan çox böyük, önəmli rolu olub. Bilirsiniz, 74 illik qələbənin bu yaxında biz qeyd eləyəcəyik və elə bu qələbənin, bu tarixi faktları Azərbaycan gənclərinə, dünya ictimaiyyətinə çatdırılmasında da bizim təşkilatın xüsusi rolu var. Bizə bu şərait yaradılıb, bütün bundan istifadə edib həm Azərbaycan həqiqətlərini dünya ictimaiyyətinə çatdırılmasında, Qarabağla bağlı Azərbaycanın ədalətli mövqeyini dünya veteranlarına çatdırılmasında ASOV-u bizim təşkilat rol oynayır və bir daha biz prezidentimizə təşəkkürümüzü, minnətdarlığımızı bildiririk ki, belə bir şərait bizə yaradılıb və dövlət orqanları özü də həmin bayram ərəfəsində bizim təşkilatla, bizim müharibə veteranları ilə görüşlər təşkil edirlər. Müdafiə Nazirliyi görüşəcək, Sosial Müdafiə Nazirliyinin görüşü nəzərdə tutulub, Azərbaycan Gənclər İdman Nazirliyinin, sonra Səfərbərlik Xidmətinin görüşü və başqa qurumlar da həmin döyüş, Böyük Vətən müharibəsi iştirakçıları
başçılarla görüşürlər və onlara diqqət qayğılarını onlar da öz sahələrində göstərirlər. Və bunlardan onlar da fəxr duyurlar. Yaşlarının 95 yaşında yada salırlar. Bəzi xəstələri gedib evində onları o bayramlarını təbrik eləmək üçün nəzərdə tutulub. Rayonlarda yaşayan bizim veteranlarımız var. Onlar hamısı bütün proqram xarakterli biz proqramını tərtib etmişik. Bir dənə belə veteran diqqətdən qayğıdan kənarda qalmayacaq. Bayram ərəfəsində biz onların hamısıyla görüşəcəyik, onları təbrik edəcəyik və prezident sərəncamlarını, dövlət orqanlarını onlara göstərdiyi diqqət qayğını onlara çatdıracaq. Bəli, demək diqqət və qayğıdan söz düşmüşkən biz bilirik ki, əlillərin cəmiyyətə reabilitasiyası məsələsi də hər zaman dövlətin diqqət mərkəzindədir. Babək müəllim, və mən Cəlil müəllimin sözünə qüvvət olaraq vurğulamaq istəyirəm. Biz aprel döyüşlərinin qələbəsinin 3-cü il dönümündə biz bunun şahidi olduq. Həmin döyüşlərdə şanlı zəfər vaxtı öz sağlamlıqlarını itirən və əlli olan hərbiçilərimizə yüksək səviyyəli, yüksək texnologiyalı protezlərlə təmin olunması da onların həyata reabilitasiyası və yeri gəlmişkən biz həmin protezlərlə təmin olunan hərbiçiləri bu studiyaya dəvət etmişdik və onlarda böyük ruh yüksəkliyi var idi və onlar bildirirdilər ki, biz özümüzü, yəni ki, həmin tutaq ki, Azərbaycan Silahlı Qüvvələrinin şəxsi heyəti hələ də hesab edirik. Yəni biz baxmayaraq ki, sağlamlığımızı itirmişik, amma bununla belə o ruh yüksəkliyi qalıb. Və buyurun Cəlil. Mən demək istəyirəm ki, doğrudan da belə deyə şəxsən Mehriban xanımın elə həmin mərkəzdə olması, onlarla görüşməsi, Alman texnologiyasının Azərbaycana gətirilməsi, Azərbaycan hərbiçilərini müalicəsinin təşkil olunması və yaxud da ki, yüzlərlə hər il bizim həmin döyüşlərdə və yaxud da ki, sonraki hallarda travma almış və yaxud da xəstəlik qazanmış orduda insanların Gülhanə kimi böyük qospitaldə müalicələrin olunması və yaxud da ki, Azərbaycanın bugün Müdafiə Nazirliyinin qospitalində bütün şərait onlara yaradılıb. Onların müalicəsi üçün, reabilitasiya üçün mərkəzlərdən əlavə hərbi qospitaldə onlara köməkliklər göstərirlər, müalicələrini davam etdirə bilirlər. Ən müasir imkanlardan istifadə olunur onların müalicəsi üçün. Buna görə də yenə deyirəm, dövlət orqanları da aktiv fəaliyyət göstərirlər. Elə qeyd etdiyimiz Sosial Müdafiə Nazirliyini mən xüsusi qeyd eləmək istəyirəm. Müdafiə Nazirliyinin rəhbərliyini burada qeyd eləmək istəyirəm ki, bunlar hamısı həmin nazirliklərin, həm də Azərbaycan Respublikasının prezidentinin diqqət qayğısından kənarda deyillər. Həmişə diqqət mərkəzindədirlər. Bəli. Biz bilirik islahatlar davam edir, çünki islahatların yeni mərhələsi hələ indi başlayıb və il ərzində başqa bu həssas qrupları daha hansı belə deyək yenilikləri gözləyir? Yeniliklər sözsüz ki, olacaq, silahatlar hələ də davam edir. Bayaq avtomatlaşdırma ilə bağlı qeyd etdim ki, yaşa görə həmin o əmək pensiyalarının avtomatlaşdırılması idi ki, hazırda əlilliyi olan şəxslərin pensiya təyinatı zamanı onlara avtomatlaşdırılmış qaydada pensiya təyinatının aparılması artıq tam yekunlaşdırılmışdır. Artıq əlilliyi olan şəxslərə də, yəni əlillik dərəcəsi qazanmış şəxslərə də pensiyalar avtomatlaşdırılmış qaydada təyin olunacaqdır. Eyni zamanda digər bizim azəmətli ölkəmizdə əhali kateqoriyası vardır ki, onlara dövlət tərəfindən ünvanlı dövlət sosial yardımları verilir. Hazırda ünvanlı dövlət sosial yardımı mexanizminin, sisteminin yeni bir qaydada islahatının tam başa çatdırılması üçün qanunvericilik layihələri müvafiq icra hakimiyyəti orqanlarına təqdim edilibdir. Ən qısa müddətdə sosial yardım sistemində köklü islahatlar olacaq. İslahatların əsas məqsədi yenə də son islahatlar kimi sosial müdafiə tədbirlərinin gücləndirilməsi və daha çox əhatə dairəsinin genişləndirilməsi, xüsusi qayğıya ehtiyac olan şəxslərin əhatə dairəsinin genişləndirilməsi. Paralel olaraq cari ildə qeyd etdiyim kimi nəzərdə tutulub 800-dən artıq xüsusi kateqoriyada olan şəxslərin, yəni bu şəhid ailəsi üzvləri və müharibə ilə əlaqədar 50 dərəcəsi olan şəxslərə verilən mənzillərdir. 800-dən artıq bunlar veriləcək. Eyni zamanda 11 min manat məbləğində verilən bir dəfəli ödəmələrin cari ilin sentyabr ayında artıq bütün 12 mindən artıq orada şəhidimizin adı orada var ki, siyahıda onun vərəsələrinə bu ödəmələrin verilməsi başa çatdırılacaq və belə islahatlar davam edir və davamlı olaraq həqiqətən də islahatlar sosial islahatlar ili kimi həqiqətən də tarixə düşəcək. Çox minnətdaram hər birinizə. Təşəkkür edirəm. Buyurun Cəlil müəllim, əlavəniz var mı? Yox, əlavə olmadı ki, çox sağ olun. Təşəkkür edirəm. Mən televiziyada gəlsiz hər vətənpərvərlik məsələlərinə, sonra veteranlarımızın sosial qayğı ilə əhatə olunması məsələlərinə
vaxt ayırırsınız. Bu çox vacib məsələdir. Biz ictimaiyyətdə, ictimaiyyət çox geniş məlumata malik olmalıdır bu məsələlərdə. Bu dövlət tərəfindən görülən işlər hər bir Azərbaycan vətəndaşı məlumatlanmalıdır. Əskəri, zabiti, generalı və veteranı bilməlidir və bunu da doğrudan da prezidentin diqqət qayğısını hər bir insan hiss etməlidir və hiss də edirlər. Doğrudan da bu böyük işlərdir və böyük maliyyə yükü dövlət üzərinə və büdcənin özünü də bu illəri həmişə qeyd edirlər ki, sosial yönümlüdür, biz bunun bariz nümunəsini görürük ki, doğrudan da bu atılan addımlar və görülən işləri hər bir Azərbaycan vətəndaşı hiss edir. Bəli, çox minnətdarım, təşəkkür edirəm dəvətimizi qəbul edib gəldiniz. Bir daha xatırladım ki, studiyamızın qonaqları Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Pensiya Siyasəti və Fərdi Uçota Nəzarət Şöbəsinin müdir müavini Babək Hüseynov və Müharibə Əmək və Silahlı Qüvvələr Veteranları Təşkilatının sədr müavini polkovnik Cəlil Xəlilovla müzakirə apardıq. Sabah eyni vaxtda yenidən görüşmək ümidi ilə salamat qalın.